Azərişik Açıq Səhmdar Cəmiyyətinin regionlardakı kadr siyasəti ucbatından Göyçay rayon sakinləri elektrik enerji blokadasında yaşayır. Çünki Azərişik rəhbərliyinin rayon elektrik enerji şəbəkəsinə müdür təyin etdiyi Şahmar İbrahimovun səriştəsiz idarəçiliyi ucbatından rayon ərazisi qaranlığa qərq olub. Salam, əzrəhəməkli Azərbaycan xalqı. Biz müasir dövr deyirik, müasir Azərbaycan deyirik, amma bugün Azərbaycandan, müasir həyatdan danışmağa heç ehtiyac yoxdur. Çünki fikir verirsinizmi? Göyçay şəhəridir, Göyçay şəhərinin stadionu deyik, hal-hazırda elektrik enerjisini verilməmək ucbatından, demək, stadionda istirahat edən vətəndaşların qaranlıqda gəzməsi müşahidə olunur. Elə bilgirəm ki, Göyçay şəhəri, Göyçay rayonu iftar icma quruluşunda yaşayır xalq. Mən onu deyə bilərəm ki, bunun səbəbkarı Azərişığın Göyçaya elektrik enerji şəbəkəsinə təyin elədiyi yeni rəhbərlikdir, yeni rəhbəridir. Onun gəldiyi gündən Göyçayda ümumiyyətlə elektrik enerjisi verilmir. Hətta bir gün müddətinə vaxşı elektrik enerjisi verilmir. Bugün indi aldığım məlumata görə Göyçayda ümumiyyətlə böyük kəndlərin böyük əksəriyyətində və şəhər mərkəzinin böyük hissəsində elektrik enerjisi verilmir. Görəsən rayon hakimiyyət orqanları hara baxır? Yəni, mən deyərəm ki, Azərişığın rəhbərliyi burada günahkardır. Çünki kadrların yerləşdirilməsində, yerlərə təyin edəndə gərək kadrlara, onlara demək olar ki, öz tapşırıqlarını verməli idilər ki, əhalinin problemləri yaranmasa, amma təəssüflər olsun ki, Azərişığın yeni rəhbərliyi rayonlara təyin etdiyi yeni rəhbərlərə elə bir tövsiyə verməyib, elə bir iş tapşırılmayıb. Bu da xalqın narazılığına səbəb olur. Sözün doğrusu